Yeni bir Car Parking videosu hər kəs salamlayıram. Bugün Car Parkingə yeni güncəlləmə gəlib. Öncə versiyon 4.9.9.1-dir. 49.91. Time Attack Event Car Classes. 2 dənə yeni maşın gəlib. Bug fixinə də var. Əvvəlki güncəlləmədə bunlar gəlmişdi. İndi bu gəlib 2 dənə maşın. Gördüyünüz kimi 179 gün 15 saatdır. Start. Görüm hara atır, yəni bir yanına baxaq, sonra maşınlara baxarıq. Maşından biri puldan olmalıdır, bir də coin'dan olmalıdır. Pulu bilmirəm, amma coin ala bilərik. Bir dənə yüklənsin, görək hara atır bizi. Desən online atır. Xəritədə bir dənə yarış yeri gəlib, mən əvvəldən girib baxmışdım. Təzə güncəlləmişəm mən də. Yəni bu güncəlləmə elə bil ki, bu gün gəlib. Bədə bax buradır. Yəni xəritədə sizə göstərim. Görürsünüz ki, baxın təzə xəritə gəlib, yeni xəritə görürsünüz ki, belə. Bu nə idi o? Hə, yeni xəritə gəlib görürsünüz ki, buradır. Bax görürsünüz ki, buradan belə gəlirsən bura. Burada şeydir, yuxarıda belə yarış şeyi var, yarış. Onu bassan bura atır. Buradan da belə işarətləmək olur. Neyse, bax görək burada nələr var, nələr yoxdur. Aa, burada adamlar var çox. Neyse. Burada nəsə yazılıb. Burada nə yazılıb? Time Attack. Burada isə şey, liderlik tablosu adı var idi. Yəqin kimsə yoxdur indi. Yarış o andan sonra bəlkə qoyarlar. Görək nə var burada. Adi burada maşın satmaq olur burada. Hə, maşın satmaq. Yoxsa VS atsam da Sale yazdım. Onu satmaq da bura. Və yarış yer hanı qaqa? Dəmir yolu var bura. O dəmir yolunda oxşamır heç. Orada yarış nəsə işarəsi var. Bir dənə buradan keçək. 55 dənə pul çıxdı. Neynəm biləsən 55 dənə pul var. Hə, burada yarış yer var dostlar. Görüm nədir bu? Böyle saxla saxla saxla. Hop. Mavi mavi mavi. Yaxşı. Hə, indi biz hara gedəcəyik ki? Yəqin düppədüz gedirik. İçsən sürmək olar. İçsi işığa yükləmiş olar. Əfsa. İçsi yükləmişdirsə sürmək olar. Yarışı qurtarmaq. Finishdir bura. Qurtardım yarışı. Hə, gedirik o birisinə. 30 dənə şey tamamlamalıyıq. Qoy görüm. Birincisini tamamlayaq. Yol dışı. Yol dışı nədir Allah? Allah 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 hara uçdu bu? Allah Allah. Allah hara uçdu bu? Allah hara uçdu bu? Gördüyünüz kimi 5-ciyə gedirik. 5-cini keçdik. Burada yolun kənarına çıxanda qırmızı saniyə çoxalır. Yəni ki, qurtaranda üstünə gələcək. 6-cıya doğru gedirik. Tam 30 dənə eləyəcəyik. 2 dəqiqə keçdi. Yəni 2 dəqiqədə gedirik. 5 dənəsini qurtarmışıq 2 dəqiqəyə. Gəldik 6-cıya. Onda gəlirəm. Və gördüyünüz kimi 8 deyəm, 9-u qurtarıb keçirik 10-a. Buradan keçən kimi 9 oldu. Gedirik 10-a doğru. 13 kilometr yolumuz qalıb. Məncə az qalıb, o qədər çox qalmayıb. Hə, 30 dənə gedirik amma. 30 dənə gedib şeyin içinə keçməliyik, 30 dənə. Yəqin ki bizə nəsə verər burada. Ya adımız o listədə yazılar. 4 demək o 4 dəqiqədə gedir. Yol dışı, yol dışı, yol dışı 12, 12, 14, 14, 14. Ayda bu yol dışı baba maşın özü gedir, drift eləyir. Günahkar biz oluruq qaqa. Bu niyə drift eləyir? Drift eləməsən rahat mən sürə bilirəm də belə maşını. Nəsə gedək 20-də gələcəm. Əziyyətlər sonrası gəldik 20-yə çıxdıq. Sonra gedək 30-a. Gördüyünüz kimi 20-dəyik. Və 7, 8 dəqiqə var ki, yol gedir. 6.6 kilometr yolumuz qalıb. Yol dışı yox, ya 22 saniyə, hə 22 saniyə qalsın, ha 24 olmasın, ha ya ya 24 oldu. Yəqin ki üstünə gələcək sana. 24 saniyə üstünə gələcək. 18 dəqiqə gedirik. Və 30-da gəlirik. Dostlar, gördüyünüz kimi 28-ə kimi gəldim, indi gedirik. 29-a gedirik, oradan da 30-a gedəcəyik. 1 dəqiqə 10, 18 saniyə yol dışı şeyimiz gəlib. 1.4 kilometrdə yolumuz qalıb. Görək. 29. Həqiqətən mən də şaşırdım görək. Görək 30-da nə olacaq? Orada göstərir. 1 dəqiqə 18 saniyə yol dışımız var hələ. Yəni üstünə gələcək. 30-dan burada nə oldu? Gəlib indi Aşağıda şey var, yarış işarəsi var. Gələcəyik ona indi. O gələ bizə nə verəcək? Bu arada abunə olub like atmağı unutmayın. Daha çox belə gözəl videolar üçün dəstək verməyi unutmayın. Gəldik bura. Galiba bunu keçəcəyik, görək nə olacaq. Əlimizi yığışdırıq, görək nə olacaq. Qurtardı. Hə, nə oldu indi qaqa? 14.6. Ha, bundan qurtardı. Yəqin adımız listəyə yazılıb. Listə harda? Biz gəlib hara çıxmışıq? Yəni düpbəz getsə ora satacağıq. Gəlin bir dənə gələk listəyə baxaq görək adımız yazılıb orada. İlk biz olarıq o bəlkə. Görək. Bir dənə tez gedək. Bu arada bu 07-yə qədər başıma çox oyunlar açdı. Bir dənə tez gedək. Həqiqətən deyirəm, çox başıma oyunlar açdı. Hər dəqiqə drift eləyirdi də yəni. İki təkər belə çıxıb gedib yəni. Qoy gedək görək başımıza nələr gəlir, nələr gəlmir. Arabaya yakıt doldurun. Əgər çıx get o tərəfə, nə edirəm yakıtı. Tez bir dənə gedib baxıb sonra gedirəm. Görüm harda da bu listə. Əvvəlki yerdə idi. E, buradan fırlanaq qayıdaq arxaya. Təzədən yarışı mən nə edirəm? Nə qoz qoyuram yarışa, tez qayıd arxaya. Ay dat. Dönmür. Zibilin rol dönmür ki, dönmür. E. Yəni gedək listəyə baxaq. Bura qayıtmaq olur arxaya. Nəfsə. Bir dənə gəlin görək şey, listəyə baxaq görək adımız yazılıb. Aha yazılıb orada nəsə. Yoxsa yazılmayıb. Hə, de yazılıb nəsə orada. Bir dənə gözləyim. Aa, de, dedi bizim adımız yazılıb. Yaxşı. De, Tural Azizov 2 isimdir. Birinci yerdəyik. 14.6.719-a qurtarmışıq. Yaxşı deyim, amma birinci bizik. Babat göstərdi. O kimdir bu? Baxın görürsünüz klas. Klas T14. Birinci bizik. Yes, yes. Görürəm kimdir gəl. Bakınski kimdir o? O qəşəng qurtardıq ha. İndi gəlin çıxaq gedək o təzə maşınlara baxaq. Video biraz uzun oldu yəni. O görək. Yükleniyor. Çıxsın bir dənə tez. 179 olmuş. Birinci yerişimi qurtarmışıq. Get premium nədir? T4-dür mənim maşınım. Hə, yeni arabalara girək. Bayaq baxmışdım. Görürsünüz ki, 55-ci sıradadır birinci maşınımız. İkinci maşınımız görək hardadır, nerede? İkinci arabamız nerede, nerede, nerede? Heç bilmirəm ha. İkinci maşına baxmamışam. Pulu heç qoz qoymamışam ona. Görək harda bir qabaqda var. Deyir Nev. Neçənci sıradadır? 167, 165-ci. Biri 55, biri 165. 425 biri 4.99 dollaradır. Klas. Klas al nədir? Klas al. Hə nəsə də ikinci maşınımız budur. Gəl bunu alaq. Coin'imizdə. Babatda yəni. Gəl spoilerlər, o qəşəng spoilerlər bura. Baba. Yavaş maşını kimidir. Ha bu daha. Bunun amma şey premiumda necə premium olub alasan. Sıkılsılar da var. Bu da neçə sıfır coin'adır nəysə. O setka qoyur üstünə. Hə, qabağı belədir. İkincisi belə görsənir, üçüncüsü də belə görsənir. Gəlin alaq. Gəlin bir dənə şey bunu alaq. Ən axırıncı budur deyə bunu alaq. Hə, arxası. Biri bu, biri bunu almışdım. Hə, nəysə. Qabağını görürsünüz ki, belə işıq qoyur, led işıq. Üstünə bir dənə görün, baxın, bunu qoyur, bunu qoyur, bunu qoyur. Aa, bu qəşəngdir, amma premiumdadır. Bax, bir də bunu qoyur, ya bunu alaq. Sonra böyrünə biri budur, biri də budur. Başqa heç nə qoymur ha. Vəsə qurtardı qaqa. Hə, görək. Budur, budur. Ya bunu qoyaq. 350 HP-dir. Gəl bir dənə top speed-ə baxaq. Və top speed nə qədər? Aa, bir nəfər var Azərbaycanda. Mən gözə görüm. Ay, iki nəfər çevir. Burada gördüyünüz kimi Nord Nord nə? Nordburg Burgring. Ha, buna basanda şey aparır, yəqin o yarış yerinə aparır. Kim başqa var burada? Kırsadı hamısını itki də qoyublar ya, burada da var idi. Offline-da da var, online-da da var. Güncəlləmə həqiqətən yaxşı güncəlləmədir. Burası başqa maşınlar gözləyirdi. Bir maşında pul eləmək həqiqətən pis oldu məncə. 4.9.9.1. Bu hara gətirib bu zatdı? Amma mən City 1-ə girmişdim. Bu nədir? E? Adım hələ orada yazmır. Mən City 1-ə girmişdim. Qa City 1-ə girmişdim. Mən City 1-ə girmişdim. Dəqiqə City 1-ə girmişdim axı. Hansı City 1 şehir? City 1 qaqa, City 1-ə girmişdim mən. Bu bir dənə girsin görək. City 1-ə girmişdim axı. Sənə deyirəm mən City 1-ə girmişdim. Allah'a şükür gətirib atdı biz bura. Gəlin bir dənə top speed-ə baxaq bunun. Görək neçə olacaq top speed-i. 300 gözləyirəm. Görüm 300 atar. 300, görək 300, 300, 300. 200 təzə keçdi elə. Bunu qoyaq. Bana stok da heç nə qoymamış da görürsünüz. 350 HP. Class T4-dür. Klasslar da yazdırır. Qoy görək. 200. Oba, 200 keçdi sana. 300 qoymuşam, ha, 300 qoymuşam top speed-i. Yəni top speed deyəndə hədəf 300 qoymuşam. Buradan şeyin içindən keçəcəyik. Polis yeri mərkəzinə keçəcəyik. Ona görə biraz ortadan keçək. Ay, tunelə girməyəcəyik ya. Hadi buradan keçək biraz ehtiyatla. Ehtiyatla keçək. Ha, vso, vso, vso. 232. Ay, o tərəfdən keçsəydik baba pul verərdi bizə. 230. 250 olsun qoy. 250 olsun yəni dostlar. Aa, 250 olsun qoy, 250. 238. 40 olsun heç olmasa. Heç 40 da olmaz. Onda 240 sürəti. Amma getsə məncə 300 görə bilər. Getsə 300 görə bilər ha. Onda 240 kimi hesablayaq. Top speed 240 oldu. Bu top speed 240 oldu. Də yükləyə bilərik görək. 179 gün 15 saat qalır. İçsin bir dənə yükləyə, bir dənə içsinə baxaq. Gör necədirsə. O yaxşıdır sürü. Baxın, kolonka da var. Köhnə maşınlardan da yəni. Bir dənə güncəlləməyə baxaq görək başqa nə gəlib. Yeni karakter modeli. Görürəm sürücü. Nədir? Yeni karakter modeli gəlib. Bunlar yox. Allah. Aa, bu gəlib ki, nə yaxşı. Add premium var da. Aa, nə qədər şey gəlib. Oh my god. Polis papağı zad gəlib. Niyə gözləyir? Açıqlardan. Açıqı da gətiriblər. Bu nə də ola? Aa, ağzına maska toxsun. Paltar merak edirəm. Bir dənə paltardan görüm. O, qəşəng paltarlar gəlib ha. Red Fox'dur nədir? Oha. İşçi paltarı. Yarışçı paltarı. Nə qəşəng paltarlar gəlibsən. Usta paltarı. Əlcələrdən əlcə də gəlib yenə. Mən arxasına tüp taxırsan. Bundan taxırsan burada. Özüm bundan var idi. Hə, şalvarlar. Şalvarı da bu qədərdir. Ayaqqabı da gəlib deyəsən. Hadi ayaqqabılar da var. Makasinə baxayım, makasinə baxsan. Animasyon. Shift. Ha, bu animasyonlar bunlar deyil. Dış görünüş. Dış görünüş gəlir. Deyəsən siz gəlib buradan. Yoxsa gəlməyib. Güncəlləyiblər. Buna baxın, ağzına şey taxır. Yox, almıram. Satın almadan deyəm, ürünləri satın alın. Aldım ki bundan. Hə, nəysə başımı bırax. Hə, bir dənə güncəlləmə yenə baxaq görək nə başqa. Location, Reworked Cars. Bir də satışa girmir. Hadi. Driver rütbəsini açmaq olar deyir. Driver rütbəsi. Mən driver rütbəsini keçmişəm axı. Professionalım. Mən professionalım ne qaqa. Aa, 1000 kilometr sürəcəyim. 1000 kilometr, nədən 1000 kilometr sürəcəyik? 906 kilometr maşın sürmüşük. 61 saat hesabımızda oyun oynamışıq. Maşallah. Bu arada hesab mənimdir. Aydın görsən. MD 530 178. Bir nəfər var da özüməm. Aa, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Ən çox oynanan ingilis serveri deyildi. 2 nəfər var burada da. Bir dəqiqə, gəlin bir dənə serverlərə baxaq, sonra da videonu sonlandıraq. Rusiyan. Rusiyan. Qa oyun belə rus oyunu kimi ola bilər. Yox, buradan yəni Türkiyəyə girək. Rus oyunu kimi də ola bilər, amma az girib. Çinlə başqa hansı ölkə başlayır? Hadi Qazaxıstan. Oyunu yaratıcısını görüb serverdə nə qədər adam var. Demək olar bütün serverlərdə bir dənə adam var, o da mənəm də yəni. Adımızı, təbriklərinizi yorumda yazın, adımızı yazdırdıq yəni ora. Bir ilk birinci yerə yazdırdıq adımızı. Neyse, videomuz bura kimi idi. Belə tip videonun gəlmək üçün abunə olub like atmağı unutmayın. Gələn videolarda görüşərik. Sağ olun, özünüzə yaxşı baxın.